Румыния, Хорватия, Япония, Франция, Танзания, Италия, да. Сабабыз хайыр болсун. Yol ehvalatı. Hoş gelmişsiniz kartoklar. Çok geliş oldu. Minnettarım davetiniz için. Çok eder. Önce biz kadra kastan söhbət elədik. Önce söhbətlerden de, ünsiyyətden de dinleyiciler anlayacaklar. Zaten hem peşekarlığını hem de ki onun səyahət təcrübələrini. Yol ehvalatı. Edinburgh'da olmamışsınız, paytaxta getməmişsiniz. Evet, hansı şəhərdəydi sizin? Aberdeen'e getdik. Aberdeen, Edinburgh'dan uzaqdır, yaxındır. Çox uzaq deyil aslında Aberdeen. Deməli, biz daha çox bayağıdan yeməklərə fokuslanırıq, yeməklərdən danışırıq. Bu aydın məsələdir, yəni heç kim yeməksiz qala bilmir. Hər bir ölkənin mətbəxi birinci olaraq bizi cəlb edən detallardandır. Amma biz bu vaxtımız olanda gəzdiyimiz o şəhərin, nə bilim, küçələrindən, oradakı adətlərdən, ənənələrdən, insanların yaşayış tərzindən, misal üçün bir küçə ilə hərəkət eləyəndə şəhərdə, o şəhərin və ya ölkənin iqtisadi durumu barədə nə düşünürdünüz və ya ağlınızda hansı tablo canlanırdı? Şotlandiyada gedəndə təbii ki, iqtisadi vəziyyətinə baxdığımız zaman orada çox müsbət fikirlər nəzərdə və dolayısıyla digər Avropa ölkələri nəzərən orada təmiz idi. Və da belə deyək, insanları da axşam saatlarında saat 7-8-dən sonra şəhərdə sanki heç kim olmur. Hey, bomboş. Bu qəribə şeydir. Bütün Avropa ölkələrində deyəsən belə bir tendensiya var, xüsusən də şimal ölkələrində. Məsələn, Fransada, Parijdə mən oldum. Christmas üçün getmişdim istirahətə. Yəni komandadan kənarda gedib istirahət eləyirik. Orada məsələn axşam saatlarında belə şəhər qaynayır baxdığımız zaman. Maraqlı məsələn aktivitələr olur. Amma bu Şotlandiyada və digər düşünürəm ki, UK ölkələrində axşam saatlarından sonra həyat dayanır demək olar ki. Onlar üçün məsələn futbol bir bayram sayılır və istirahət sayılır. Futbol olanda gec yatırlar. Futbol olanda onlar bir sanki özlərinə bayram eləyirlər. Futboldan əvvəl gedirlər, otururlar stadion ətrafında olan bir restoranlarda, yeyirlər, içirlər və futbola daha yaxşı hazırlaşırlar belə deyək. Daha çox enerjik olsunlar və daha yaxşı komandalarını azarkeşdə etsinlər deyə. Yaşlısından tutmuş belə kiçik uşağına qədər. Hamısı bir bayram havasında yaxınlaşır futbol orada. Onda yəqin bir ənənələri var da, ailəyə qayıtmaq, evə qayıtmaq kimi bir istilik. Onlar küçədə çox vaxt keçirmirlər. Hətta küçədən də ziyadə. Məsələn, gün orta gördüyümüz, nahar yeməyində gördüyümüz hansısa restoran doluluğu axşam saatlarının ümumiyyətlə boş olur və zaten bağlı olur müəyyən bir saatdan sonra. Məsələn, orada axşam vaxtı bankomat tapmaq, hansısa bir pul çıxartmaq üçün ya da ki, açıq restoran, açıq market tapmaq asandıydı, yoxsa müəyyən bir saatınıza bağlanıram? Məsələn, market demişkən, getdiyimiz yerlərə təbii ki, marketlərə də girirəm. Ora mən baxıram ki, istər dietik bir bölmələri hansı formada olur, istər digər formaları araşdırırıq. Ən çox Avropada da gördüyüm marketlərdə bir çox meyvə və tərəvəzləri, yəni qida məhsullarını paketləmiş hazır formada verirlər. Yəni də bizim öz Bakı ilə Azərbaycanla müqayisə eləyəndə min şükür. Hətta orada bəzi yerlərdə görmüşdüm ki, mandarini belə qabığını soyub, qablaşdırıb cəmaata elə satırlar. Niyə kəl edirlər? Təmbəllik deyərdim. Təmbəllik və fərqlilik. Məsələn, cipsi düzdür, tövsiyə edirəm mən bunu, evdə hazırlamaq daha asandı olar. Götürüb almanın qabığını soyaraq, qurudub, paketləşdirib çox baxa qiymətə insanlara satırlar məsələn. Bu da bir biznes. Almasın da, insanlar da alır da bunu. Tələbat var ki, satırlar. Yəni, kapitalist biraz dünyada yaşayır. Hər kəs yəqin ki, işə başı qarşıb sağlam qidalama və bundan da istifadə edirlər yaxşı formada ki, onlar qazanırlar, onda xərc edirlər ora. Və Şotlandiya ilə bağlı danışacağımız bir şey qalmadısa, mən... Bir sağlam var. Sənin, buyur. Orada məsələn, yeməklərdən çox menüyə baxdığımız zaman turta deyilən bir şey var. Adətən həmin turta yumru belə formada olur. Turta. Turta, hə. Şirniyyat da ondan hazırlayırlar. İçərisində lobya da tökürlər. Kartoşka da əlavə eləyirlər. Turta ilə bağlı çox biraz mənim orada travmalarım var ki, turtanın başına nə oyun açılır bundan bu qədər. Bu torta oxşuyur biraz. Torta oxşan yumru formada. İçə hər şey qoyub, o yemi olaraq təqdim edir. Hər şey, bəli. Dadlıdır, heç olmasa. Bir o qədər yox, ürəyimcə olmadı. Doktor bəyəməyibsə, demək, bizim ağız dadımıza uyğun deyil. Mənlə maraqlıdır həmişə, Şotlandiyada olan dostlarımıza da, həmişə soruşu qonaqlarımıza da. Olarda kilt deyə bir geyim var da, kişilərin geyindiyi ətəyə bənzəyən. Bir dəfə Bakıda da bu Şotland bir canab şəhərdə o formada gəzirdi, onun şəklini çəkib paylaşmışdılar və turist olaraq gəlmişdi. Ümumiyyətlə, küçədə onlar bunu geyinirlərmi, yoxsa xüsusi günlərdə ancaq rast gəlmək olur belə insanlara? Xüsusi günlərdə təbii ki, rast gəlmək.
futbol günündə belə minlərlə azarkeş gördük. Hı-hı. Aralarında yenə gözümüz axtarırdı görəsən bunlar da gəlib izləyəcəklərmi futbolu bu formada. Xüsusi günlərdə, yəni adi hallarda küçədə elə bir insanları görmək demiyorlar ki mümkün deyil. Görsən belə bu qəbahət deyil məncə. Onlar milli geyim. Sən milli geyimi, Azərbaycan milli aid milli geyimi çıxıb geyinib çıxsan, kaş ki yani hiç kimse artık eski işine diyebilmez ve eləməz onu. Necə də Şotlandlar bizə biraz qəribə gəlir. Amma hər xalqın, millətin öz adət ənənəsi var. Bizim müdaxilə eləmək və ya kiməsə gülmək haqqımız yoxdur. Keçə bilərik İsrailə. İsrail kifayət qədər maraqlı ölkədir. Tel Əviv'də olduz. Tel Əviv'dən biz getdik Aşdod şəhərinə. Hansı ki Aşdod şəhəri də belə deyək, dəniz kənarında olan bir şəhərdir. Böyük bir şəhər idi, amma isti bir zamanda getmişdi, hətta pandemiya dövrünə təsadüf etmişdi. Dolayısıyla pandemiya dövründə İsraildə çox ciddi yoxlamalar var idi. Bizim əlimizdə yeni olunmuş PCR testlər olmasına baxmayaraq, hətta vaksinasiyanın olmasına baxmayaraq, havalimanına daxil olarkən xüsusi bir yerə apardılar bizi və orada xüsusi sürətləndirilmiş test, kart testlər elədilər, PCR testi. Təkrar yoxladılar, 15 dəqiqə gözlətdilər hamını ki, dəqiq bilək sizdə pozitivdir yoxsa negativdir, ondan sonra bıraq. Kimdəsə çıxmadı təsadüfən? Heç kimdə çıxmadı, xeyr. Zaten biz hər zaman getmişdik. Yox, özü qəribə bir xəstəlikdir COVID-19. Bir də görürsən, olmadığı halda səndə testi müsbət göstərir. Ona görə deyirəm. Bizdə xoşbəxtlikdən elə bir şey çıxmadı. Yəni o qədər güclü bir yoxlama var. Və məncə viza onunla almaq da çox çətindir ora. Yəni mən rəfiqəm hətta neçə aylar gözlədi ki, oradan viza cavabı alsın. Gömrük sistemindən də çətin keçmək mümkündür. Yeməklərlə bağlı orada bir şey deyə bilərəm ki, İsraildə məsələn bizdə necə halallıq sertifikatı varsa, onlarda da var və buna koşer deyilir. Koşer. Koşer. Koşer sertifikatı olmadan bir çox restoranlarda yemək xidməti verilməz. Bu, məsələn, halallıq sertifikatı adlanırdı, belə deyək. Aha. Bizdən fərqli olaraq onlar üçün haramdır dovşan əti yemək, onlar üçün haramdır dəvə əti yemək, onlar üçün haramdır pulcuqlu və üzgəcili balıqları yemək. Onlar üçün haramdır, məsələn, midye kimi, qabaqlı dəniz məhsulları yemək. Bizə biraz qəribə gəlmişdi, amma onlar istifadə eləmirlər. Aydın. Həmçinin donuz da yemirlər, yəni bizim inancılarını. Düz edirlər onu. Mən öyrəndiyimə görə, su altı muzeyda daxil olmaqla adam başına deyə düşən muzey sayı bütün ölkələrdən daha çoxdur. O qədər muzey var orada. Siz gəzmə şansınız oldu oradakı muzeyləri? Yox, bizdə Aşdod şəhərində biraz şəhər mərkəzindən kənar bir yerdə qalmışdıq. Dolayısıyla biz orada sahilə gəzdik və sahil kənarına yaxın restoran, kafelərdən biraz belə deyək, oturub orada fikir formalaşdı bizdə. Belə çox da şəhər mərkəzinə gedə bilmədik orada. Orada atmosfer necədir? Məsələn, şəhər məndə belə baxanda şəhərin görüntüsünə, ümumi arxitektur görüntüsünə məndə biraz soyuq təəssürat başlayır. Və məndə elə də yaranır ki, his insanlar da o şəkildə soyuq, məsafəli və qaydaları olan insanlardır. Təbii. Sizdə hansı təəssüratları canlı-canlı yaradır? Biraz yenə travma ilə qayıtdım. Doktor, burdan sonra sizi psixologa götürürəm. Çünki qaldığımız, qonaqladığımız otel çox gözəl bir otel idi sahil kənarında və təsəvvür edin yatırsınız, səhər tezdən də belə görürsünüz müəyyən bir səslər, mahnı səsləri və s. Bir gün ərzində toyda bəlkə də bir 6 ya 7 bəyindən gəlin gördük biz orada. Bir toyda? Yəni toy üçün çəkiliş üçün gəlmişdilərmi, yoxsa toyun qonaqladığımız mehmanxananın restoranda mı nəsə eləyirdilərmi? 6-7 nəfər 6-7 cütlük daha doğrusu gördük. Müəyyən bir onların xüsusi belə ədətənələri var, xüsusi çalıq alətləri də var idi. O biraz məndə travma idi ki, istirahat eləmə gəlmiş. İmkan verildi gələk. Deməli, mən baxıram burada, deyir, Aşdod şəhərinin əhalisi 500 minə yaxındır. Bəli, ondan çox deyil. Çox deyil. Elə bir ki, Sumqayıtın əhalisi qədər. Mən belə ölçə bilərəm ortalama. O şəhərdə yaşadığıma bir Sumqayıt ölçü vahidi var. Bir qayısı. Və şəhərin əhalisinin əsasını Rusiya və İstanbuldan köçüb gələn Gürcü yəhudiləri təşkil eləyir. Bunu hiss elədiniz orada? Yox, demək olar ki, yox. Biz, yenə deyirəm, Aşdod şəhərində çalışdıq, çox kontakta girməyək yerli əhali ilə. Həm pandemiya dövrü idi, həm də ki, istər-istəməz, belə deyək, şəhər mərkəzindən kənarda olduğu üçün və s. Daha diqqətli olmağa çalışırmış. Amma ora getməmişdən əvvəldə ümumi İsrail mətbəxi və İsrail mətbəx mədəniyyəti yeməkləri haqqında təbii ki, məlumatlandım və heç bir şey əlavə etmədim bizim futbol komandanın menyusuna. Niyə deyə soruşsaz, özümüzə aid menyumuzu tələb edəm. Əslə, niyə sualım vermək istəyirdim? Niyə? Çünki hər şey demək olar ki, noxud əlavə edirlər bunlar. Məsələn, humus onların əsas
sevdikleri yemek məzələrindən biridir. Bildiyiniz kimi noxuddan hazırlanır. Sonra musabaha deyilən bir şey var. Bu da tahin soslu isti humuslu. Bu da aperatifler olarak təklif edilir. Falafel məsələn təklif olunur. O da noxuddan, bu da noxuddan hazırlanır. Bəli. Məsələn, şakşuka salatını biz öyrəşmişik, şakşuka yeməyinə daha doğrusu, türklərdən ən çox bir şeydir. Amma türklərdən fərqli olaraq şakşukada bunlar badımcan əlavə eləmirlər və yumurta ilə servis edirlər. Şakşuk hansıdır? Sevdikləri bir yeməkdir. Badımcanı elə bil közlüyürlər, sonra onun için çıxardırlar. Əzilə, mangal salatı da. Mangal salatının qatıq da əlavə edib, müəyyən bir ədviyyatlarını məncə səhvindir. Amma bunlar məsələn badımcan əlavə eləmirlər. Aha. Necə şakşuk oldu, biraz qəribədir. Şakşuk da bak, şakşuk edin. Şak olur bu. Sonra bunlar hisə verilmiş salmon, maraqlı bir adı var, loxt adı. Loxt? Bəli. Salmon? Hisə verilmiş salmon, çörək üzərində, çörək götürürlər, üzərinə krem pendir, salmon və salam. Brusketta kimi. Brusketta kimi, amma adını qoyublar loxt. Menüda gördüyüm zaman dikkatim cəlb eləmişdi və yem var, çox güzel olur. Yem var. Sonra kartofdan hazırlanmış pankek. Bu da dikkatimi cəlb eləmişdi. Hətta menüyə əlavə etmək istəmişdim bunu. Dünənləri üz istəyirəm. Din deyəcəm. Yeməyin adı latkes idi. Böyle qəribə saç formasında xırda-xırda doğranmış püre formasında, ama çok aşırı kızartmışlar da kartof yemeğidir. Onları çok sevdiler bir yemeği sayılır. Türk mətbəxində de böyle yanda xırda-xırda doğranılır. Pankek dediniz, dünənləri nə deyirlər ona, qarabaşaq unundan hazırlanmış pankek idi ve çok tatsız idi. Yol əhvalatı. İsrail mətbəx haqqında danışsaq, yəni belə deyək də, türklərin biraz haşiyədən kənar rakı sofrasına bənziyir. Çox operativlər var. Əsas yeməklər bizim kimi çox qoyulmur ora. Məsələn, Fransadan da danışacaq. Parijdə olduğum zaman orada da maraqlı bir adət-ənənələri var onların. Necə adət-ənənələr? Belə bir öyrəşiblər insanlar ki, gündə 3 əsas yemək yeməyi sevirlər onlar. Özür, çalışırlar, böyük porsiyalar. Çalışırlar onlar əsas yeməklərin aralarında ara öyün istifadə etməsinlər. Fransızda. Fransızda. Çünki düşünürlər ki, Fransız inancına görə nə qədər çox ac qalarlarsa, yəni 5-6 saat ərzində, daha çox acılıq növbəti qida qəbulunun dadını artıracaq onlarda. Və onlar qida qəbulu hər zaman onlar üçün xüsusi bir, belə deyə, özlərinə vaxt ayırmaq sayılır. Biraz məntiqlidir, yox? Məntiqlidir, bəli. Biz düşünün ki, çox ac qaldığımız zaman dadı biraz xoş olmayan yeməyi yesək belə bizə çox dadlı gəlir. Çünki onlar ehtiyac yaranır da, bəli, o istəyirsən. Xüsusən də Ramazan ayında bunu istəyirmək olur. Bəli, fransızlarda belə deyə, atışdırmalıq operativlər çox sevməyən bir xalqdır və ölkədir. Və maraqlı bir məlumat oradan da deyim ki, bir il ərzində bütün Fransada 7 milyard şüşə şərab istifadə olunur, düşünün. 7 milyard şüşə. Çünki onlar az qalsın səhər yeməyində də şərab istifadə olunur. Nahar yeməyi, axşam yeməyində standart su və yanında şərab olur və düşünürlər ki, bu bir qədər şərab istifadə edən zaman yiyəcəkləri yeməyin həzmini rahatlaşdırır deyə, daha rahat həzmə getsin deyə, bunlarda belə bir qayda var. Hətta ikinci bir maraqlı bir məlumat Fransada pendirlə bağlıydı. Bilirsiniz, daha çox pendir növləri var orada. Və minə yaxın pendir növü qeydə alınıb, bunlardan 50-si dövlət tərəfindən qoruma altına alınıb. Niyə? Yəqin ki, xüsusi hazırlanma üsuluna görəmi və yaxud da ki, o pendir ancaq Fransaya xastır, başqa ölkələr oğurlamasın mı deyə, yəni qoruma altına. Çox maraqlı bir video qarşıma çıxmışdı sosial mediyada. Deyəsən, min illik bir pendir idi, küflənmiş. Onu çıxardılar, səhv etmirəmsə Fransadaydı elə o. Çıxardılar və onun bir kiçik hissəsi, yəni bizim barmaq qədər hissəsi çox baha qiymətə satılırdı və onun testinə yığışmışdı insanlar. Mənə maraqlıdır, o qədər illər saxlanılmış bir pendirin tərkindəki mikroflora dəyişir, nə bilim, dadı dəyişir və s. O insan orqanizmına necə təsir göstərir? Çox yaxşı təsir göstərə bilər. Haşiyədən kənar ümumiyyətlə süd və süd məhsulları, əsasən də pendir kəsmik kimi süd məhsulları tərkibində probiotiklərlə zəngindir. Yəni bizim mədə-bağırsaq mikrofloramıza xoş xassə göstərir mikrobakteriyalardır. İmmun sistemimizi yaxşılaşdıra bilər, hətta tərkibində triptofan adlı amin turşusu var ki, bildiyimiz kimi serotonin hormonunun böyük bir faizi bağırsaqlarda prebiotiklər tərəfindən ifraz olunur və serotonin xoşbəxtlik hormonunu artıran xüsusiyyət belə var onda. Ona görə də
Onun şişanlar çox xoşbəxt. Ona görə də bu formada, yəni çox bahalı və çox maraqlı pendir növləri də var. Bir şey də deyim, jülyenlə bağlı. Ağlımıza Fransa deyən kimi jülyen gəlir. Amma jülyen yeməklə bərabər, onlarda bir yemək hazırlanma qaydasıdır jülyen. Məsələn, burada jülyen yemək hazırlanma qaydası nədir? Tərəvəzləri kibrit çubuqları kimi incə və uzun doğrama üsulu sayılır jülyen. Və üzərinə pendirlə səpiş olunur. Sonra flan bəyad adında bir şey var. Üzərinə alkoqol əlavə edib bişirmək. Məsələn, bir yemək sifariş edən kimi orada deyə bilərsiniz ki, mənim yeməyimi flan bəy üsulu ilə hazırlayın. Flan bəy? Bəli. Artıq da o deməkdir ki, mənim yeməyimi müəyyən alkoqolda marinə olunmalıdır bu əd. Siz onu özünüz sifariş edirsiniz. Və sante ola bilər. Məsələn, yeməyimi yüksək temperaturda bişirin. Ət məsələn gələr, deyəsiniz, sante üsulu ilə hazırlayın onu. O da bişirmə qaydasıdır. Bir də emulsiyon var. Emulsiyon nə deməkdir? Mayonez kimi xüsusi belə deyək, mayonez deyək, digər ədviyyatlardır. Onları homogen halına gətirərək qarışım hazırlamaq deməkdir emulsiyon. O üsulla da müəyyən bir yeməklər hazırlamaları var onların. Ümumiyyətlə, fransızlar çox qəribədir. Mən onların o qədər az ünsiyyət qura bildim də, həm restoran, kafelərdə o qədər kobud gəldilər mənə. Mən nəinki santa deyə bilirdim. Onlar bir dənə please, bonjour, merci. Ancaq o qədər ünsiyyət qura bildim. Çünki ingiliscə danışmağı qəbul etmirdilər. Etmirlər, bəli. Və siz necə ünsiyyət qurdunuz? Mən necə ünsiyyət qurdum orada. Məsələn, biz orada gəzdiyimiz zaman böyük alış-veriş mərkəzləri var idi. Hansı ki, bilirsiniz, ora gediriksə parfüm almalıyıq və yaxud da bəlkə gəzməli, alış-veriş eləməliyik. Birinci yaxınlaşdığımız zaman fransızca salamlaşıb və hal-əhvalını soruşurduq onlardan. Xoş gəlirdi. Sonra keçirdi ingiliscə. Yolun tapmışdınız. Bəli. Birbaşa ingiliscə biraz qəribə yanaşırlar. Çünki Fransa uzun illər İngiltərə, ümumiyyətlə, Böyük Britaniya müstəmləkəsi altında qalıb və müharibələr olub aralarında. İndi qəbul edəmirlər. Qədər fobiya var, niyənə qədər onları qəbul etmirlər deyə. Yolu odur ancaq, başqa bir yolu yox idim yəni. Əsas odur ki, sizin bu taktikanız işlədi. İşlədi, əslində mehribandılar, hə, fransızda. Əslində, hə, bir də danışıqları da, ləhcələri də çox belə yumuşaqdır. Yaxşıdır, amma danışıqları çox belə, düz başa düşməsəm də çox belə. Musiqili deyildi də, mən bir dənə şey öyrənmişdim, bonjour çayva. Çayva idi, deyəsən, necəsən? Çayva. Çayva. Hətta fransız dili, belə deyək, qeyri-rəsmi sevgi dili belə adlanır. Dolayısıyla onlar da çox belə siz deyilmiş musiqili və incə bir dili olduğu üçün belə adlanır. Amma futbol da çox yaxşı oynayırlar da öz aramızda. Bəli. Onu da çox yaxşı bacarırlar fransızda. Bizim proqram bitməyənə harcısa 4-5 dəqiqə vaxt qaldı. Mən istəyərdim, hər dəfə İlqar bəy kimi adam mütəxəssis gəlmir qonaq. Biz şəhərlərdən danışdıq, ölkələrdən danışdıq. Biraz bu futbolçuların qidalanmasından danışaq. Xüsusən Qarabağ futbol klubu, Azərbaycanın qüruru, fəxri. İndiyəcən bizə futbol adına nə uğur gətiribsə Qarabağ gətirib. Bəli. Bütün klublarımıza eyni uğurları arzulayırıq. Bu heç öz yerində. Necə qidalanır bəs futbolçularımız, Qarabağın oyunçuları və xüsusi olaraq nələrə fikir verirsiniz? Və ya ümumiyyətlə futbolçu necə qidalanmalıdır? Təbii ki, burada çox böyük bir nəzarət var. Bu nəzarəti təşkil edən klub rəhbərliyi və klubun əsasəndə baş məşqçisi də Qurban Qurbanovdur. Futbolçularda qidalanma istər, əsasən belə deyək, iki qida əsas yeməyini bazada yiyir bizim futbolçularımız. Ola bilər, baza yığışma saatımızda nasıl olaraq səhər və nahar yeməyini yiyə bilərlər və yaxud da nahar yeməyi və idmandan, məşqdən sonraki yeməyi yiyə bilərlər. Təbii ki, idmançılarda xüsusi diqqət edəcəyimiz şey, qızarmış və çox yağlı yemələr menüda yoxdur. Gücləri daha yaxşı yerində olsun deyə keyfiyyətli karbohidratlı qidalar var. Bu düyüdür, spagettidir, qarabaşaqdır, makaronun bəzi xeyirli növləri və s. Kartof belə bəzi günlərdə olur. Ət və ət məhsullarını çalışırıq biz yağda qızartmadan başqa soba üsulundan hazırlatdıraq, suda qaynatma olsun və yaxud ızqara formasında olsun. Yəni belə deyək, çox sağlam və xüsusi nəzarətdə qalır bütün futbolçular və hətta onların rasionu mən necə tərtib edirəm? Bizim məşqin intensivliyinə uyğun olaraq. Məsələn, həmin günün məşq intensivliyi çox yüksəkdirsə, əvvəlcədən futbolçular məlumatlandırılır, karbohidratdan daha zəngin qidalanırlar və məşqdən öncə, məşq əsnasında və məşqdən həmən sonra əlavə idman qidalarından dəstəklənir. Əlavə idman qidalarında bunlar zülallı qidalar var, karbohidratlı qidalar var və çalışırıq ki, yenə qeyd edim, Avropa və dünya futboluna necədirsə, bizdə də bizim klublarda əmin olun ki, o qaydada tətbiq edə bilirik. Çünki mən özüm elə Azərbaycanda ilk dəfə
Sport Nutrition Specialist diplomu sertifikatı alan şəxsəm və bu dünyanın 54 ölkəsində keçərlidir. Biz hər ölkəyə getdiyimiz zaman belə onların dietoloqu ilə və ya həkimləri ilə ünsiyyətdə oluruq, onların iş prinsiplərini öyrənirik və demək olar ki, bizdə heç bir əksiklik yoxdur, Avropa standartlarına tam cavab verir. Yo, tam mən, təbii ki, ona bizim şübhəmiz yoxdur. Hər şey kompleks şəkildə və peşəkar yanaşma olanda futbolçular da performansından bir başa təsir göstərir. Özün, meydanda özün göstərir. Bəli, bəli. Sən bilirsən ki, Qarabağ futbol klubunun mühafizəçisindən tutulur. Mən bilmirdim dietoloq həkim mövcuddur. Yəni həkim bilirdim, amma dietoloq... Bu Azərbaycan futbolunda ilkdir, onda qeyd edilir. İlkdir. Hə. Bax, görsən, bütün o komanda işində, komanda işin yaxşı quranda, hər öz yerində olanda, meydanda da bu öz nəticəsini göstərir. Proqramın baş sponsoru ABB-dir. ABB tam kart sahibləri üçün bahar kampaniyasına start verib. İndi yeni tam kart kredit kartı əldə edən müştərilər nağdsız ödənişlər zamanı 30 manata qədər hədiyə qazanacaqlar. Kampaniya bütün növ tam kart kredit kartı sahiblərinə aiddir və aprelin 10-una qədər davam edəcək. Ətraflı 937. Sponsorumuz Hyundai Azərbaycan sizə çox gözəl təklif verir. Hyundai hibrid modellərinin üstün cəhətləri, komfort, idarəetmə performansı və yanacaq səmərəliliyidir. Belə ki, Tucson hibrid və Santa Fe hibrid modelləri 1.6 turbo benzin mühərriki və 44 kW elektrik enerjisi ilə işləyən elektrik mühərriki ilə təchiz olunub və bu sistem 230 at gücü ilə güc aqreqatları qrupunda ən güclü sistemdir. Sonata hibrid modeli isə 2 Smart Stream benzin mühərriki və 39 kW elektrik enerjisi ilə işləyən elektrik mühərriki ilə təchiz olunub və 192 at gücü ilə əsl idarə etmə performansı sərgilir. Beləliklə, siz daha az yanacaq sərfiyyatı ilə uzun yollar qət etmək istəyirsinizsə, əsl hibrid gücünü Hyundai modelləri ilə kəşf edin. Ətraflı məlumat 989. Proqramın sponsoru Ara Supermarketlər şəbəkəsidir. 55%-li Akadiya Feta pendirinin 1 kilogramı cəmi 6 manat 25 qəpiyə, 400 qramlıq Azərçay Buket çay cəmi 9 manat 59 qəpiyə, 85-90-100 qramlıq Alpin Gold şokoladının seçilmiş çeşidi şiddəri 1 manat 45 qəpiyə. Siz harda, araz orada. Kampaniya 12 aprelə qədər keçərlidir. Rumıniya, Xorvatiya, Yaponiya, Fransa, Tanzaniya, İtaliyada sabahınız xeyir olsun. Yol əhvalatı.